Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində Atlas Residence-də belə bir iki otaqlı mənzilimiz satışa çıxıb, onu çəkib təqdim etməyə gəlmişəm. Mənzilimizin belə bir baxışı var. Gördüyünüz kimi mərkəzi xəstəxanadır, 10 nömrəli məktəb, dost mərkəzi. Yaşayış obyektlərinə yaxın bir ərazidə yerləşir. İki otaqlıdır, 3 eləmək də olar. 16 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. İki sürətli lifti var. Ən əsası kupçalı mənzildir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Burada solda hamam tualet nəzərdə tutulub. Üzr istəyirəm, biraz qaranlıq düşdü. Bura mənzilimizin otaqlarından biri. Padmayak mənzildir. Çox münasib qiymətə satılır. Bura mənzilimizin mətbəx hissəsidir. Yəqin ki, mətbəx burada nəzərdə tutulub. Alıb 3 otaq da eləyə bilərsiniz rahatlıqda. Bura isə ikinci otağımız. Bu otaqdan da eyvana çıxış var. Yəni yer çəkən mənzildir. Hər iki tərəfə eyvanı var. Ümumi sahəsi 96 kvadratdır. Qiymət, ilkin qiymət 106 min manat nəzərdə tutulub. Real müştəriyə təbii ki, endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Sağ olun, salamat qalın.